Salam değerli izləyicilər. Sualımızda qeyd edirik ki, Avropada ilk universitetin açıldığı ölkə təbii ki, Bologna Universitetidir. 1158-ci ildə yaradılıb. İlk universitet Bologna Universitetidir. Bu da İtaliya arasında 3 rəqəmi göstərilən ərazidir. Burada da B variantında verilib. Digər bir sualda Krım konferansına aiddir. SSR-nin yeni qərb sərhədlərinin tanınmasına nail oldu. Sonra Fransada ikinci cəbhənin açılması. Fransada ikinci cəbhədə Tehran konferansında idi açılması nəzərdə tutulurdu. Yəni 2 olan variantlardan çıxmalıyıq. Digər gələcəkdə yaradılan Birləşmiş Millətlər Təşkilatının iş qaydaları müəyyənləşdirildi. Bəli, bu var idi Krım konferansında. Beynəlxalq hərbi tribunal yaradıldı. Tribunal Potsdam konferansında da bu 4 ola bilməz. SSR-nin yeni qərb sərhədlərinin tanınmasına nail oldu. Deməli, burada 1 ilə 3 uyğun cavabımız A variantında verilmişdir. Digər bir sualda Vətən müharibəsindən sonraki dövrə aiddir. Azərbaycan-İran sərhədinin tamamilə ordumuzun nəzarəti altına keçməsi, tamamilə Vətən müharibəsindən sonraki bu cəhdi bu Ağbənd qəsəbəsinin alınması iləndir. Ağdərə və Ağdamı birləşdirən əsas təminat yolunun hərbi qüvvələrimizin nəzarəti altına keçməsi, Şuşa bəyannaməsi. Deməli, bu ikisini götürə bilərik. Şuşa bəyannaməsi 2021-ci ildədir. Deməli, iyunun 15-də bunu götürürük. Şərur rayonunun Ağbulaq, Qızılqaya yüksəklikləri ordumuzun nəzarətinə keçməsi yanlışdır. Bu günlük əməliyyatıdır. 2018-ci ildə gedən hücum əməliyyatlarından söhbət gedir burada. Ona görə də Ağdərə və Ağdamı birləşdirən əsas təminat yolunun hərbi qüvvələrimizin nəzarəti altına keçməsi, Şuşa bəyannaməsinin qəbul olunması. Deməli, 2 dərsində ola bilməz. Ağdərə və Ağdamı birləşdirən əsas təminat yolunun hərbi qüvvələrin nəzarəti altına keçməsi. Bu da var idi Vətən müharibəsi dövründə. Yolu birləşdirən ərazinin ələ keçirilməsi var idi. Burada Şuşa bəyannaməsi adlanan tarixi sənədin imzalanması. Yalnız 3 olar. Doğru cavabımız C variantında verilmişdir.